Füzulidən köçkün düşmüş Validə Məmmədova 28 ildir bu ambarda məskunlaşıb. Danışır ki, 5 övladını əlaçsızlıqdan burada böyütməyə məcbur olub. 10 nəvəsinin də eyni taleyi yaşayacağından narahatdır. Yoldaşım Beyləqanda vayenlərə işıq çəkəndə orada rəhmətə getdi. Tok vurdu. 10 minlik tok vurdu. Zülmlə 5 dənə uşağı saxladım, götürdüm, gəldim bura. Burada gördüm boş yer var. Boş yer var. Heç Allah heç bir anıya, nəniyə göstərməsin. Onda körpə idi balalar. Gəldim nə işığı var idi, nə qazı var idi, nə suyu var idi. Təzə majallarda mənim evimə su gəlib. Qonşudan vedrə ilə daşdırdım. İndiyə qədər evdən də mənim sümüklərim yanır. Mən ev görməmişəm. 1990-cı illərin əvvəllərində Ermənistanla Azərbaycan arasındakı Qarabağ müharibəsi zamanı 1993-cü ildə işğal edilən Füzuli rayonundan minlərlə sakin köçkün düşüb. 2020-ci ildə 44 günlük müharibə zamanı Füzuli də işğaldan azad edilib. Füzuliyə qayıdış bu ilin avqustundan başlayıb. İlk mərhələdə 23 ailənin köçürüldüyü bildirilir. Daha 21 ailə isə oktyabrın 10-unda köçürülüb. Hökumət böyük qayıdış proqramı çərçivəsində Füzuli şəhərində 165 ailə, yəni 602 nəfərin daimi məskunlaşmasının təmin ediləcəyini deyir. Ölkə başçısı İlham Əliyev 2023-cü ilin mayında hələ Laçın şəhərinə köçürülüb. Sakinlərlə görüş zamanı hamı üçün yaxşı şərait yaradılacağını bildirmişdi. Ona görə sizin üçün və sizin kimi keçmiş köçkünlər üçün şərait ən yaxşı olmalıdır, ən gözəl olmalıdır ki, siz uzun əzablı illərdən sonra burada rahat yaşayasınız. Bunu da biz çalışacağıq ki, bundan sonra da təmin eləyək. Oğlumun bax meydanlarıdır, bax bu Fəxri Fərmanı anası ölmüşün. 5 uşaq olan mən, 10 nəvəsi olan mən, pis yerdə yaşayan mən, sosial almayan mən. Niyə? Niyə məni köçürmürlər? Mən müraciət eləmişəm ki, məni köçürün. Qaşqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən Azadlıq Radiosuna bildirilib ki, ilk növbədə ən ağır vəziyyətdə yaşayanlar yeni yaşayış sahələri ilə təmin olunurlar. İşğaldan azad olunmuş ərazilərdə məcburi köçkünlərin rahat və təhlükəsiz həyat şəraitinin təmin olunması məqsədi ilə dövlət tərəfindən zəruri tədbirlər görülür. Ərazilər minalardan təmizlənir. Kəndlər və şəhərlər müasir tələblərə uyğun olaraq yenidən qurulur. Füzulinin yuxarı Əbdürəhmanlı kənd sakini Validə Məmmədova dinlənilib və onun adı elektron bazaya əlavə edilib. İqtisadçı Elçin Rəşidov düşünür ki, işğaldan sonra hökumət bütün köçkünlərə bərabər imkan yaratmaq, mənzillə təmin etmək gücündə olsa da, bütün məcburi köçkünlərin mənzil şəraiti yaxşılaşdırılmayıb. 30 ilin təbii ki, ilk 10-15 ilində hələ ölkədə, yəni neft gəlirləri gəlmədikdə bu imkan az olubdur. Sonra da neft gəlirləri gəldikdə neft fondundan bunun üçün vəsaitlər ayrılıbdır. Və müəyyən qədər olubdu, qismən olubdu, amma bərabər olmayıbdı. Yəni, bəzi qaçqınlar bundan böyük yararlanıblar, bəziləri, məsələn, heç bir mənzil almayıblar, ambarlarda, daxmalarda və s. bir ailələri gizlənir, qalır, yaxşı olmayan şəraitlərdə. Nəsə bilərim ki, burada ədalətsizlik var və təbii ki, qaçqın komun idarə etməsində düzgün bölüşdür, ədalətsizlik və qeyri şəffaflıq var. Validə Məmmədova şəraitinin də, sağlamlığının da günü-gündən ağırlaşdığını bildirir. Deyir, köçə qədər boş qalan yataqxanalarda yerləşdirilmək üçün müraciət edir. Ona isə bir söz deyilir, gözlə.